Neftçala şəhər Elton Həbibov adına 4 saylı tam orta məktəbin 2022-2023-cü tədris ilindəki nailiyyətlərini çox uğurlu qiymətləndirmək olar. Belə ki, məktəbdə 856 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 74 müəllim məşğul olur. Müəllimlərdən 3-ü əməkdar, ikisi tərəqqi medalı, biri isə qabaqcıl təhsil işçisidir. Məktəbimizin şagirdləri Respublika Fən Olimpiadaları və fən müsabiqələrindən 4 medalla və tam orta məktəbi bitirmək haqqında 2 nişanla və eyni zamanda 6 fərqlənmə və 2 xüsusi nümunəli attestatla məktəbimizin nailiyyətlərinin uğurlarını artırmışdır. Belə ki, 11 A sinifini bitirən 22 məzundan 19-u ali məktəblərə qəbul olmuş, 3-ü isə müxtəlif kolleclərə qəbul olmuşdur və həmin məzunlar arasında da 655 bal rayon üzrə ən yüksək balla Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Fakültəsinə qəbul olmuşdur. Beləliklə, şagirdlərimizin uğurları hər il ildən ilə artır. Bu da bizim məsuliyyətimizi daha da artırır. 8-ci sinif olmağıma baxmayaraq, 9-cu siniflərlə coğrafiya fənn olimpiadasında iştirak etmiş və bürünc medala layiq görülmüşəm. Həmçinin bu il Serbiyada keçirilən 8-ci coğrafiya olimpiadasında respublikamızı layiqincə təmsil edərək 4-cü yerə layiq görülmüşəm. Cəmilə Nəsirqızı, Səmil Şahlaroğlu, Dünya TV.